وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. Şüphesiz ki məscidlər Allahındır. Allahdan başqa heç kəsə dua etməyin. Bismillahirrahmanirrahim. Elhamdülillah və vəhdə və salatu və salamu alə mən lə nəbiyyə bədə əmə bəd. Deməli, Fətəvəl-Kubrada 6-cı suala gəlib çatdı. Şeyxdən soruşurlar ki, məsələ. Fimən yəbusul arda daimən həl yəəsəm və fimən yəfəl zəlikə li səbəbi əxzi rizq və o mukri kəzəlik. Yəni, şeyxə sual verirlər ki, kim ki daima, məsələn, əyilir kimlərsə qabağında, baş əyir və s. səcdə eləyir, məsələn, çox şey demək olar. Günah qazanır, yəni Allah yox, Allahdan qeyrisini yandı. Və həmçinin, kim ki bunu hansısa bir dünya mənfəətinə görə eləyirsə, nəyisə, mala nail olmaq üçün və s. Lakin, baş əymək istəmir. O necə? Yəni, günah qazanır, yoxsa yox. Şeyx deyir ki, rahimullah, cavab, yeri öpmək, başı yerə qoymaq və bu kimi hallar hansı ki, səcdəyə oxşayır, səcdəyə bənziyir. Necə ki, məsələn, bəzi şeyxlərin qabağında və ya padşahların qabağında elirlər, bu düzgün deyil. Sufi şeyxlərin yanında da belə şeylər elirlər. Məsələn, hakimlərin yanında da görürsən ki, padşahların qabağında baş əyirlər, səcdə elirlər. Bu cür əməllər düzgün deyil, şeyx deyir, rahimahullah. Çünki şeyx deyir ki, hətta rüku icazı verilmir. Rüku vəziyyətində cən icazı verilmir, o ki, qaldı səcdə. Aydın məsələdir. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem soruşdular ki, bizdən bir kişi yaxının görəndə əyilə bilər onun üçün? Dedi ki, yox. Dedi ki, yox. Və həmçinin Şeyxülislam gətirir Muaz radiyallahu anhın hədisin, səcdə məsələsi. Dedi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem vaxtında Muaz gəlir, səcdə eləyir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bu nədir? Deyir ki, bəs, ya Rasulullah, gördüm ki, Şamda öz padşahların qabağında, öz böyüklərin qabağında belə edirlər, səcdə edirlər. Və həmçinin deyir ki, onlar nəql edirlər peyğəmbərlərdən. Onlara gələn peyğəmbərlərdən ki, belə edirdilər. Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu ki, kəzəbu aleyhim, yəni peyğəmbərlərin adına yalan danışır. Və əgər mən əmr etsəydim Allahdan qeyrisinə səcdə, kiməsə səcdə eləmək, əmr edərdim qadınlara ki, öz ərlərinə səcdə eləsinlər. Yəni, o cür böyük haqları var ərin. Ona görə, qadının qarşısında. Ya Muaz, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, səcdə yalnız Allaha edilməlidir. Baxmayaraq, bu hədis zəifdir, hətta Şeyx Rabi Hafizullah hədisi zəif görür, lakin mənası düzdür, necə Şeyx Hüseymin deyir. Şeyx Hüseymin, rahimahullah, üslubuna fikir verəndə, oxuyanda, məsələn, bəzi hədislər zəifdir, lakin deyir, mənası düzdür. Şeyxülislam da şahid kimi bu hədisi gətirir, fikir verirsiniz. Və sonra deyir, Və amma fiil edəlikə tədəyyunən və təqarrubən fəhədə minə ağzəminə mükərad. Amma bu baş əyməyi dinə görə eləsə, dinə görə və ya yaxınlaşmağa görə bu ən böyük münkərlərdən biridir. Çünki din qadağan iləyə baxı. Və kim ki, və mən etəqədə mitlə hədə qurbə qurbətən və dinən, fəhvə dallun muftar. Və kim belə ehtiqatlı olsa, ki, bu din əmir edir belə, ya
məsələn, yəni etiqad eləsə ki, bu yaxın, bu cür yaxınlaşır Allaha, bu zəlalət əhlidir və iftiraçıdır. Necə ki, məsələn, misal çəkmək olar, məsələn, necə pirlərə getmək, qəbirlərə sitayiş eləməkləri. Əgər onlar bu cür Allaha yaxınlaşırlarsa, bu münkər əməldir. Çünki şəriət qadağan ilə baxır. Sonra deyir şeyh, rəhməllah, belə adama başlamaq lazımdır. Əgər israr eləsə, tövbəyə çağırmaq lazımdır. Yoxsa öləcək. Təbii ki, bu hakimə aiddir. Yəni, bu cəzadır, cəzanın bir növü. Yəni, öldürəndə də həddən öldürürlər, hökumət həddən öldürür hakim onu. Yəni, təsəllüm, belə əməllərə ölüm var İslamda. Subhanallah. Görsənir ki, əməl necə? Baxmayaraq, adam öldürməyib. Baxmayaraq, zina da deyil. Oğurluq da deyil. Vəla ki, Allahın haqqına girib. Ölüm var. Lakin icra eləyən kimdir? Hakim. Hmm. Sonra deyir Şeyx Rəhimullah. Və əmə idə ukrihə ar-racul ələ dəlik behitu ləv ləm yəfəaluhu lə əfdə ilə darbihi əv həbsihi əv əxz məlihi əv qat'i rizqihi əlləzi yəstəhiqquhu min beytil məl və nəhvi dəlik minəl umur və ya minəl darar. Lakin şeyh deyir ki, rahimallah, indi biraz deyir ki, yəni yer qoyur, deyir ki, birdən ikra altında olsa, yəni bu eləmək istəmir, bu bilir ki, Allahdan başqa qeyrisi səcdələmək olmaz, Allahdan başqasına rükü eləmək olmaz, Allahdan qeyrisinə baş əymək olmaz. Və lakin, şeyh deyir ki, rahimallah, ikra altında olsa, ikra altında olsa, deməli, əgər eləməsə, əgər eləməsə, deməli, vurulacaq və ya həbs olunacaq və ya malı götürüləcək və ya gəliri bağlanacaq avqat rizqihi. Əlləzi yəstəhiqquhu min beytil məl, hansı ki haqqı var olmalı. Və nəhv zəlikə minəd darar və buna bənzər zərərlər olsa, fə innəhu yəcuzu ində əksərəl üləmə, onda caizdir. Alimlərin çoxsu bunu deyir. Lakin ikrah olsa, yəni məcbur olsa. Aydındır. Ona görə bu onu göstərir ki, qardaşlar, birdən biri baş əysə və s. o demək deyil o, böyük günah elədir və s. Yəni, daha doğrusu, kafir oldu və s. Birdən ikra altında eləsə, ikra altında olsa o başqadır. O başqadır. Və həmsinin hətta şeyx deyir ki, rahim Allah, hətta bilmirsən ikrahdır yoxsa yox, ona bəyənləmək lazımdır. Dərhal hökum yoxdur, fikir versən. Dərhal hökum yoxdur. Sonra deyir şeyx rahim Allah, Fəinəl ikrah ində əktarihim yubihul fəil əl-muharram kəşur bil xamr və nəhvi. Çünki ikrah altında olsa çox alimlər yəni onu günahkar görmür. Caiz görür. Necə ki, məsələn, ikra altında desələ, araq iç. Və nəhvi. Və ya bunun misalında böyük bir günah. Lakin şeyh deyir. Hə, həmçinin davam edir. Və vəl məşhur ən Əhməd və qeyri. Əhməddən və başqalarından məşhurdur bu. Və ləkin əleyhimə dəlikə ən yukrihəhu bi qalbihi. Lakin bununla bərabər qəlbinə ikrah eləməlidir. Qəlbinə inkar eləməlidir bunu. Və yəhrus aləl imtina minuhu bi həsəbil imkan. Və bacardığı qədər çəkinməlidir. İmkan daxilində. Əgər çəkinə bilərsə çəkinsin. Və ya nə qədər çəkinə bilərsə çəkinsin. Aydındır.
Məsələn, tutaq ki, deyiblər səcdə ilə, rükunla kifayətlənsə, hə, lap belə lazım deyil. Yəni, imkan darısını yenə çəkinməlisə. Və sonra deyir ki, Şeyx Rahimahullah və davam edir və lakin bəzi qism, yəni bəzi alimlər və rəhəbə taifə deyir, ənəhu lə yubihu illəl əqval dunəl əfəal. Bəzi alimlər, təbii ki, alimlər çoxsu bunu caiz görüb, ikra altında olsa. Yəni, bir şey yoxdur onun üçün. Və lakin Şeyx deyir ki, Rahimallah, və lakin bəzi alimlər deyiblər ki, sözdən olar, feylindən yox, əməndən yox. Yəni, birdən məcbur olsun, ikra altında sən tələb eləsələ Allaha söy, Peyğəmbəri söy. İkra altında. Söysən bir şey yoxdur. Necə Ammar ibn Yasir söydü. Düşmüşdü müşriklərin əlinə, dedilər ki, Peyğəmbəri soy buraxacaq. Söydü. Ola bilə bu alimlər bunu istinad edirlər. Ki, sözlə olar ikra, amma feillə yox, əməllə yox. Təbii ki, bu bir tayfa alimlərdir, bir qism alimlər. Və yor, və zəlikə ən İbn Abbas və nahvi. İbn Abbas kimi, İbn Abbasdan və onun kimlərdən nəql edirlər bu rəyi. Qalu innamə təqiyyə billisən. Çünki deyiblər, təqiyyə ancaq dillə olar. Əməllə yox. Ha, gəldi təqiyyə söhbəti. Yəni, əhl-i sünnədən işlədiblər bu kəlməni təqiyyə. Lakin bu harda ikra altında olsa, o bəzi firqələr kimi, kim onlardan da öl təqiyyə ilə, nə gəldi? Hətta deyirlər, imamlar təqiyyə eləyib. Məsələn, düz bu çıxırıq ha mövzudan, hərdən çıxıram qardaşlar ha. Məsələn, olan kitablarında, məsələn, Şeyh Məhsəmin kitablarında görürsən ki, rivayətlərə baxanda görürsən ki, Əli ibn Əbi Talib deyib, siğə aramdır. Olan kitablarında da var. Və olan kitablarında Əli ibn Əbi Talib dastamaz alanında ayaqlarını yudur, məsələn. Deyirsən, bəs bu nə? Deyirlər, təqiyyədir. Təqiyyə. Yəni, o rivayət der ki, imamlar əhl-i sünnə kimi eləyib, deyib, onlar hamı təqiyyədir. Belə də yox da. Aydındır, belə də yox da. Təqiyyə əhl-i sünnə caiz görüb və ya bəzilər çoxsuna tavriyə deyir. Lakin nə vaxtı təhlükə olsa, həyata, böyük bir zərərə varsa, o da hətta bəzilər deyiblər dillə, əməllə yox. Yaxşı, və fi rivayətin uxra ən Əhməd və bir rivayətdə Əhməddən belə bir rivayət var, İmam Əhməddən. Fikir əsir, qardaşlar, İmam Əhməddən çox rast gəlirik. Kitablarını oxuyanda da, məsələn, hətta başqa kitablarını oxuda, məsələn, deyir, İmam Əhməddən bir rəydə, bir rəydə belə, bir rəydə belə. İndi düşüblər, 2013-də mən hələ bütün belə düşürəm, qutardı. Necə alladılar, hə? Yəni, 2013-də hələ bütün demişəmsə belə, ömrünün axırındacaq belə deməliyəm. Allahu Ekber. Bu nə? Əsaslar, avamlığa allatmaq üçün də, qardaşlar. Ola bilər insan tərifləyəcək kimsə, sorun üçün azıb. Azandan sonra, və salam. Desin ki, olmaz, qutardı. Bu demək deyil ki, sən əvvəlkinə zid getdin, yox. Onda, qardaşlar, Umar ibn Xattab Əlim ibn Əbi Talibin qatili tərifləyirdi. Mədinə qarisi idi. İndi düşək ki, Umar ibn Xattab yox, tərifləyib, nəşə sonra pis deyir ona. Və ya nəşə öldürdülər. Olmaz hələ. Balacalı allatmaqdır uşaqları. İmam Əhməddən bir rivayət də var belə. Və sonra şeyx deyir ki, rəhim Allah, və mə fəli dəlik ilə əcli fadli riyasə vəl-məl fələ. Amma deyiblər ki, deyiblər təqiyyə olar dildə, amma əməldə isə yox. Məsələn, hökumətə gəlmək üçün və ya hökumətdən yaxşı görsənmək üçün və ya mal qazan, mal almaq üçün və s. olmaz. Və əgər ikrah olunsa, məcbur olunsa, lakin qəlbinə inkar eləməlidir.
Aydındır. Bak bunu Şeyh Rahmetullah qeyd edir. 6-cı məsələdə sualda və sonra keçir 7-ci suala. O da biraz uzundur. Həmçinin şeyxin də cavabı uzundur. Vərəqlərdir. İnşallah görək o cavabı, görək 1-2-3 dərsə qutararıq yoxsa yox. Bu artıq gelir etiqad məsələləri, ulduz falları və s. ulduzlardan təsiri, ulduzlara insanların bağlanmağı, bağlılığı və s. İnşallah bu qalsın gələn dərsimizə. Aydındır. Allah subhanahu wa ta'ala bizə şifa aydınlardan etsin. Və səlamu aleykum və rəhmətullah və bərəkatuhu.